Və Murov dağından bax Laçın şəhərinə qədər 12 tunel tikilir. Təsəvvür edin, təkcə bu istiqamətdə. Mən hələ Füzuli Şuşa istiqamətini demirəm, digər istiqamətləri demirəm, Horadiz Ağbənd istiqamətini demirəm. Ancaq Murov dağından Laçın şəhərinə qədər 12 tunel tikilir. Bu tunellərin ümumi uzunluğu 17-15 kilometr. Onların içində ən böyüğü Murov dağ tuneli 12 kilometr uzunluğudur. Yəni mən indi bir neçə saat yol gəlmişim. Amma gün gələcək və o gün uzaqda deyil. 2 ilə, maksimum 2 il yarıma o rahatlıqla Göygöldən Murov dağının altı ilə burada gəlib insanlar quracaqlar, yaşayacaqlar. Eyni zamanda Qubadlı Laçın avtomobil yolunun inşası ilə bağlı göstəriş verilibdir. Biz Horadiz, Zəngilan, Qubadlı avtomobil yolunun inşası ilə məşğuluq. İndi göstəriş vermişəm. Qubadlı Laçın avtomobil yolu da 4 zolaqlı inşa ediləcək.